Salam dəyərli dostlar, biz sizə 15-i 16-sı tarixində keçirilmiş imtihan suallarını təqdim elədik, yəni dil qaydaları ilə bağlı sualları sizə təqdim eləmişik. İndi də həmin imtihana düşmüş suallara uyğun və yaxud bəzilərdə o tiplərə, o modelə yaxın olan suallar var ki, sizə təqdim edirik. Ən azından özünüzü yoxlamış olacaqsınız və yaxud da boşluğunuz qalan mövzulara yenidən qayıtmış və onları bərkitmiş olacaqsınız. Bəlkə də imtihanına bir gün, iki gün qalıb, üç gün qalıb. Amma çox müddət deyil bu, daha doğrusu az müddət deyil bu. Yəni, yaxşıca istifadə edə bilərsiniz. Ən azından deyək ki, iki səhvin çıxacaq, görəcəksən ki, filan mövzudan iki dənə səhvim çıxdı. Deyək ki, səhvin biri zərfdəndir, biri feilə bağlanmadandır. Ən azından bu iki gün bu mövzuların üzərinə düşəcəksiniz. Mövzunun üzərinə düşmək nə deməkdir? O mövzu uyğun gedib çoxlu test işləməkdir. Test işləməkdə hardan işləyəcəksən? Əlində test topusu varsa Dövlət İmtahan Mərkəzində, açırsan onu, sonunu işləyirsən. Sonunda deyək ki, 20 sual var, açıb o sondakı 20 sual işləyirsən, bəs sənə, bu da sənin təkrarındır. Neyləyəcəksən? Burada sənə neçə dənə səhvin çıxacaqsa, deyək ki, 3 mövzudan 10 sual dindir, 3 dənə səhvin çıxacaqsa, açacaqsan Dövlət İmtahan Mərkəzinin test toplusun və oradakı son suallardan ən azından 40 dənə sual işləyəcəksən və müəllimin də varsa, müəllimdən də o mövzu uyğun yəni yeni testlər filan istəyə bilərsən, bilərsiz belə. Ya Allah, getdik. Bizim əlimizdə hər hansı 2 dənə mətn olmalıdır. İnşallah onları da bu gün çatdırsam sizə təqdim eləyəcəm. Mətn testlərini istəyirsinizsə və dil qaydalarına aid sabah da bir gündə yeni videolarımızı istəyirsinizsə abunə olmağı, yəni tıq eləməyi unutmursunuz. Abunə olandan sonra da orada nəsə xarizlər videolar deyirlər, bildiriş açırsanız, qrova açırsanız, nə edirsən ki, video gələn kimi xəbərin olsun. Yalla, getdik. Yerəcəmişdən Ramazan aydı, bəlkə də oruz tutursuz. Biraz çətinlik filan törədə tövsiyə edirəm ki, imtihana gedəcəm deyə, imtihanım az qalıb deyə orucu qırağa qoymayın. Çünki əksinə orucu olmağın sənin beynini daha yaxşı açacaq və eyni zamanda Allahın verdiyi güc, Allahın verdiyi zehin açıqlığı da heç nəyin əvəz oluna bilməz və belə getdik. Səhv yazılmış sözü istəyir bizdən. Əslində, qarşımıza çox çıxan sözlərdir. Qalereyadır, qalereya deyil. Belə baxacaqsınız. Sonra batareyadır, amma fərqlidir. Belə qarışdırmayın bunları. Qalereya. Sonra fitva. Ərəb fars dilində fətva deyə bir söz də var. Siz, yəni, Azərbaycan nizah lüğətində fitva sözümüz var. Ona görə bunu düzgün götürürük. Mənə səhv yazılan lazımdır. batareya düzgün yazılıb. Sonra defakto düzgün yazılıb. Buldozer deyil, buldozerdir. Buldozerdir. Sınaqlarda, imtihanlarda çox istifadə olmuş suallardan, yəni sözlərdəndir. Birinci sual oldu. D variantı. İkinci sualda rahat bir sualdır. Tanda da o qədər çətin sual yox idi dil qaydalarından. Ola bilər biraz mətn incidərsi. Ona uyğun da sınağımız inşallah olacaq. Nümunədəki sözlərlə bağlı yanlış fikri göstərin. Dolayısıyla elə morfoloji təhlil edin kimi bir şeydir. Qoy arxamca bütün ellər alqış desin hünərmə. Nümunədəki feil əmir şəklində deyil. Desin. Nə etsin? Desin. Mən deyim, səndir, o desin. Bəli, əmr şəklindədir. Ellər isimdir, cəmdədir, adlı xaldadır. Ellər. Ellər desin. Desin nə? Və yaxud kim? Ara. Ellər hara deyək? Ellər. Mübtədadır, mübtədadırsa dərhal nədir? Adlı xaldadır. Düzdürmü? Cəmdədir, ellər. İsimdir, el. Nə el deyə bilərsən? Ara el deyə bilərsən. Leksik mənası olmayan bir nitq səsi işlənmiş deyil. Qoy arxamca bütün ellər. Burada qoymaqdan söhbət getmir. Deməli, qoy, əgər feil olsaydı, onun kərdə işlədərim. Qoyma arxamca bütün ellər olmaz. Deməli, bu nədir? Ədaddır. Bir dənə ədad, daha doğrusu bir köməkçi nitq səsi yox, iki köməkçi nitq səsi var. Haradan biləcəm? Arxamca, arxam ilə. Burada da ilə nədir? Qoşmadır. Yəni, ilə qoydum, yəni qoşmanın yerinə qoşma qoydum, onunla da tapdım ki,
Orada ca neymiş, qoşma imiş. Lap qarışdır onu. Bir yox deyilsin olmaz. Əsas odur ki, iki deməli geometrinin hissəsi olduğunu bildiniz, amma canın burada qoşma olduğunu da bilmək daha çox işinizə yarayar. Nə olacaq? Elə cavabımız C variantı olacaq. Hünərimə mənsubiyyət və hal şəkilçisi qəbul etmiş isimdir. Mənim hünərim mənsubiyyət, ədə, yönlüyal. Bütün sifəti əvəz etmiş əvəzlikdir. Deməli, bütün ellər, hansı ellər, bütün ellər hansı sualına cavab verir? Demək, hansı da nəyin sualdır, sifətin sualdır. Deməli, nəyə əvəz edib, sifəti əvəz eləyib. Getdik. Gəl bura. Ay, yox, qayıt da la. Qayıt. Çox getdin. Yəqin görə bilirsiniz. Cümlələrdən birinin xəbəri feildən düzəlmiş sifətdir. Feildən düzəlmiş deyəndə son leksikin nədən yaratdığına baxacaqsınız. Ümumiyyətlə düzəlmiş deyəndə əyrilişdir. Əy sözün kökü. Əydən yaranır əyri. Heç deyəsən əyin əyrini qarışdırırsan, yenə problemdir. Sən o sona baxmalısan. Əyrilik. İki leksik. Əgər sözdə iki leksik şəkilçi varsa, o zaman sonuncu leksikə baxacaqsınız. Yox, bir leksik varsa, heç nə orada kökü nədirsə, yarandığı da odur. Yalnız iki leksik olduğu halda sən kökü ilə yarandığın fərqli nitq səsi ola bilər, buna baxa bilərsən. Əyrilik. Nə əyrilik? Düzdürmü? Nədən yaranıb? Əyri. Necə? Əyri. Demək, sifətdən yaranmış nədir bu? İsimdir. Amma məndən nə soruşur? Feildən düzəlmiş. Sifət olsun, heç əlaqəsi yoxdur. O, bugün olduqca gərgin görünürdü. Deməli, gərgin, gərmək feilindən düzəlmiş sifətdir. Amma xəbərimiz deyil. Ona görə götürmüşsünüz. Daha doğrusu, burada zərf vəziyyətində işlənir və yenə də götürmüşsünüz. Lap sifət kimi işlənsəydi, yenə götürməyəcək. Çünki sizdən xəbər istəyir. Getdi. Görünürdü, feildən yaranmış feildir. Baxmıram ona. Kərimin vəziyyəti getdikcə ağırlaşırdı. Ağır sifətdir, ağırlaş isimdir. İsimdir, yəni fikir, görünə isimdir. Feildir, ağır sifətində yaranmış ağırlaş feili. Deməli, məndən nə soruşur? Feildən düzələn sifət. Busa sifətdən düzələn feildir, yəni tərsim verib bizə. Bütün baş verənlər də özü günahkardır. Günah. Nədir burada? İsimdir, günahkar nədir? Sifət. Bu isimdən düzəlmiş sifətdir. Yenə mənim işimə yaramadı. Dərhal qayıdıram. Şərtimə baxıram, feildən düzəlmiş sifət soruşur. Məncə Kamranın fikirləri həm dəqiq, həm də inandırıcıdır. Deməli, dəqiqdir. Lapis deyə bu yoxdur. Kamranın fikirləri inandırıcıdır. Sözün kökü nədir? Yəni bu deyil də, xəbərim, bu bir xəbərə bax. İnan sözün kökü, inandırmaq, inandırıcı. Düzdür mü? İnandırıcı nədən yarandı? İnandır feilindən. Vəssalam, inandırıcı sözü feildən yaranmış sifətdir. Cavab Y variantıdır. Hansı sözü zərf kimi işlətmək olmaz? Tikə-tikə doğradı. Yəni, burada tikməkdən söhbət getmir ki, tikərək doğradı ola bilməz. Deməli, nədir bu? Tikə-tikə doğradı olacaq tərz hərəkət zərfi. Dönə-dönə dedim. Nə olacaq? Dəfələrlə dedim olacaq miqdar, yəni kəmiyyət zərfi. Tək qaldı. Nə olacaq? Necə qalıb? Qalmağının tərzidir. Azacıq oxudu. Nə qədər oxumağını göstərir. Bu da, fikir verirsiniz, hamısı feilə aiddir. Yəni, tək azacıqda feilə aid edilib rahat tapırsan, tikə-tikənə, dönə-dönədə isə feildən fərqləndirib tapırsan, bildiniz nə demək istəyirəm. Onlara, qızılı qaydalara da dəfələrə toxunmuşuq. Bir neçə sözündən sonra isə feil gətirmək olmur bir neçə adam. Deməli, bu nədir? Saydır. Bir neçə, yalnız say kimi işlənə bilən sözlərə aiddir.
Bəs sən cavab E variantı. Biraz da qısadır. Tərcümə edəcəm. Sevda qovluğu çıxararaq qarşısına dayanmış, siz yəqin ki, ekranı dayandıra-dayandır işləyirsiniz də mənimlə paralel. Sevda qovluğu çıxararaq qarşısına dayanmış qızın şəxsi məlumatlarına göz gəzdirdi. Nə etdi, gəzdirdi, nəyə göz gəzəcək? Yox. Göz gəzdirmək frazeoloji birləşmədir, yəni baxdı. Düzdürmü? Kim? Sevda. Nəyə baxdı məlumatlarına? Hansı şəxsi, kimin, qızın, kimin etməyin? Yaxşı mı? Burada mənsubiyyət varsa, məlumatlarına deyirsə, mütləq onu yiyəsini tapın. Bu məlumat burada yiyəsiz başına, tək başına qala bilməz. Onun bir yiyəsi lazım. Kimindir bu məlumatlar? Yiyəsini gəlib axtarsan, məlumatları, kimin məlumatları? Qızın. Hə. Bilirsən ki, bu ismin birləşmədir. Demək, ismin birləşməni bütöv götürəcəm. Yəni, üçüncü növtəyənin sözləşməsidir. Mən də bunu bütöv götürməliyəm. Başqa variantım yoxdur. Nəyə göz gəzdirdi? Deməli, qızın şəxsi məlumatlarına. Bu tip etməyin, məlumatlarına nəyinə, hansı, şəxsi, kimin, qızın, almaz belə, haqqa çıxartmayın. Deməli, Sevda qızın şəxsi məlumatlarına necə göz gəzdirib? Qovluğu çıxararaq, üstümü tərzəkəcə, yəni hansı formada deməli, göz gəzdirməsini bildirir. Sonra, hansı qızın şəxsi məlumatlarına qarşısında dayanmış qızın? Məsələn. Mübtəda, zərfli, təyin, tamamlıq, xəbər. Var ilə cavab, yəqin olar. Bu da belə. Burada nə soruşur? Bu da baş sxeminə uyğundur. Bu da baş sxeminə uyğundur. Yadından çıxırsa bu baş oxşuyur. Belə. Güya nəsə çəkdim. Bu da baş oxşuyan bu da. Belə saxlayın. Bizdən uzaqlaşmışdıq ki, başının üstünü... Bax, kini harada gördünsə vur təpəsənə götür, baş budaq götür. Yəni, ki baş cümlədədir, budaq cümlədə olmayacaq. Nə zaman budaq cümlədə olacaq? Ola bilər ki, onunla bağlı ilə sualımız var. Səmədə elə gəldi ki, gəl elə aşağı bunları oxuyum, cavab hazırdır, bunları oxuyum biləcəksiniz. Səmədə elə gəldi ki, qoy belə deyək də, hamısında ki vardı ya, işiniz rahat olacaq. Ki, budaq cümlədə o zaman olur ki, yenicə, indicə, təzəcə sözlənən biri ya orada olsun, ya orada olsun, ya da özündən sən artıra biləsən. Və salam. Yenicə bizdən uzaqlaşmışdı ki, başını bunu saxlayıram. Yəni, ki, bax, yenicə, təzəcə, yenicə, təzəcə olsun. Yadımdan çıxdı. Sonra yenicə, üstə gəl. Demək ki, bərabərdir budaq. Budaq. Düzdür. Yenicə varsa, üstə gəl ki varsa, bu nə deməkdir? Budaq cümlədir. Yenicə bizdən uzaqlaşmış, təzəcə bizdən uzaqlaşmışdı ki, başının üstünü qara buludlar aldı. Deməli, bura yenicə artıra bildiyimə görə bu nə olacaq? Budaq cümlə. Budaq, budaq, baş. Səmədə elə gəldi ki, təzəcə Səmədə elə gəldi ki, Kənan artıq ön cəbhədədir. Yox, olmayacaq. Artıq deməli, baş budaqdır. Mansur başa düşürdü ki, atası ondan ötürü çox darxır. Baş budaq. Elə bilirdik ki, kimsə gəlməyib, yenicə elə bilirdi, təzəcə elə bilirdik. Olmayacaq. Tək arzusu o idi ki, bu da bu sxemə uyğundur. Yalnız, yəni, belə deyək, 2 dən əvvələ yenicə təzə sözlənə birini artırırsan və sən bilirsən ki, nədir? Bu da baş sxeminə uyğundur. Artıra bilməyəndə də, artıra bilmədiyin bütün vəziyyətləri isə götürəcəksinə, deməli, baş, budaq. Sonra
Ha ədatı hansı cümlədə qüvvətləndiricidir? Bir də şəhərə getməsinə. Ha. Deməli, belə yaz da. Əmr feili. Əmr feili. Üstə gəl ha bərabərdir əmr ədatı. Əmr feili. Üstə gəl ha bərabərdir əmr ədatı. Yadda qalar. Digər vəziyyətlərdə bax. Gəl belə yazaq. Nə görsən? Bundan başqa da nə görsən? Üstə gəl ha bərabərdir qüvvətləndiricə. Yadda qalar? Yadda qalmaz. Baxaq, bir də şəhərə getməsinə əmrdir. Əmr feildə getsin, getməsin, düzdür? Üstündə nə var təpəsində? Yox, yanında. Hadır, bərabər nədir? Əmr. Düşün, düyümdən də inandırıcıdır, bunu saxlayıram. Özün öyrən ha. Əmr ədatı, əmr feili, yəni üstə gəl, ha bərabərdir. Yenə əmr ədatı. Son çətinliyə baxma ha. Əmr feili üstə gəl, ha ədatı deməli nə olacaq? Bu da əmrdir. Aşağıdakına deyəcəm. Düşündüyündən də inandırıcıdır ha. Bu əmr feil deyil ki, deyil. Nəyə aid bu? Nə görsənə, nə tapsana, Allah nə verdiysə. Düzdür, kasıbın olandan. Bu da nə olacaq? Deməli, nə görsən olanda götürürdüm qüvvətləndirici. Vəssalam. İmkan olanda Cəmillə danışa bu da. Əmir. Ha. Sonra. Hansı cümlədə kökü sayla amonim olan söz yoxdur? Kökü sayla amonim olan söz yoxdur. Baxıram. Bax. Yolu azan piyadalar meşənin içərisinə doğru irəlilədilər. Dərhal ağlıma amonim sayları gətirəm. Hansı saylardır? Az idi, sonra başqa nə var idi onların içində? 80 idi, 40 idi, 1000 idi. Yəqin ki, bunlardan daha çox istifadə olunacaq. Dərhal ağlıma onları gətirəm və onlarla yola çıxıram ki, işim rahat olsun, 1-di və s. Yolu azan. Görsən, azan. Kökü sayla amonim olan söz yoxdur. Kökü nədir? Az. Hansı azdır? Yolu azmaq, bitirmək. Düzdür? Və bu azmaq nə olacaq? Feildir. Amonimi nədir? Az kitab. Söz birləşməsində olan az sayı. Ac etdi. Uşaq tez-tez səslənib anasını çağırdı. Səslənmək nədir? Səslənmək. Diksinmək mənasındadır. Səslənmək burada olacaq. Feil amonim nədir? Səslən. Yəni ədəd amonimi, yəni kökü sayla amonim özü feildir, amonimi sayıdır. Yəni diqqət yetirin ki, belə məqamda amonim işlənən sayın özü olmasın. Amonim olsa daha rahat tapacaqsın. Yəni bunlar kimi. Kərim baba maşına minəndə yanında əyləşən adamı tanıdı. Burada görürsün minmək var. Fikir versən minmək. Və bu minmək də nədir? Min ədədi ilə amonimdir. Yunları qırxılmış quzular yaylağa göndərildi. Burada da hə. Burada da nə var? Yunları qırxılmış quzular. Hə, kökü deyir də, problem yoxdur. Hə. 40 Burada nə var? Qırxmaq. Qırxmaq var. Deməli bu da nə ilə amonimdir? 40 ədədi ilə amonimdir. Sonra onların əsas məqsədi birinciliyi əldən verməmək idi. Birinciliyin kökü nədir? 1. Bu bir hansının qisəsidir? İndi sayışlarını belə bilirəm ki, bir özü saydır. Düzdür? Ona görə bu bir sözü də sayla amonim olası deyil. Niyə? Çünki özü saydır. Bunun amonimliyi bir ədatıdır. Ona görə götürə bilmirəm. Bu təzən onlar var ki, onun da kökü odur. O da ki, gəlib sayla amonim olası deyil. Bəs sənəm cavabımız nə oldu? Y variantı oldu. Doqquzda maraqlı bir sualdır. Hansı sözü düzəltmə söz kimi düşünmək olmaz? Baxaq. Y
Yəni bunu iki cür təhlil eləməlisən. Başqa variantın yoxdur. Sözün kökü qaçdı. Yəni biz buradan qaçaq. Düzdür? İstəyirsən əmr qaçağın et, istəyirsən arzu qaçağı. İstənilən halda yəni qaçaq feili sadədir. Qaçaq feili sadədir. Bir də deyir ki, qaçaq kərəm. Düzdürmü? Burada artıq olacaq aqleksik. Qaçmaq feilindən qaçaq sifəti yarandı. Bu getdi. Qalaq. Biz burada qalaq. Yəni bu da əmr və deməli əmr və xəbər şəkli. Yox, əmr və arzu şəkli. Mən tədrisdən uzaq qaldığım üçün bir 10-15 gün deyəsən gedir artıq. Qalaq deməli nə olacaq burada? Qal sözün kökü a q olacaq arzu və qal. Aq olanda isə olacaq əmr. Bir də qalaq üstə yığılmış. Qalaq, yəni qalayırsan olur qalaq, belə hündür bir şey. Olacaq o da nə? İsim. Deməli, qalaq isim olanda, çünki bu qleksik olur düzəltmə, biz qalaq, nə bilim, çaş qalaq, belə olanda olacaq sadə. Bu da ciddi. Qorxaq. Deməli, qorx sözün kökü, çaş qorxaq, biz qorxaq burada da olacaq, yəni bu versiyaların hər ikisində olacaq sadə, qorxaq adam burada olacaq düzəltmə. Gəlirəm buna, bir sözün kökü, biz bunu bilək, çaş bilək, iki versiya, bir də bilək. Düzdür. Amma fikir ver, sözün düzəltmə olmasından ötürü nə lazımdır? Leksik şəkilçi. Yəni, tərkibin üçün təhlilin hansısa bir versiyasına gəlir orada bir leksik şəkilçi ola. Amma bilək sözünün leksik şəkilçi yoxdur. Mən sizə bunun tənbəl versiyasına təqdim edeyim. Baxın, gördünüz, həm düzəltmə, həm də həm sözü, həm düzəltməni də sadə kimi düşünmək olar. Deyə bilər, məsələn, düzəltmə kimi düşünmək olmaz deyir. Yəni, heç bir hal düzəltmə kimi düşünə bilmirsən. Dərhal onda belə deyə bilərsiniz. Bax, biz qaçaq, qaçaq içərəm. Getdi, həm sifət olur, həm də deməli, feil olur. Feil olanda sadə, sifət olanda düzəltmə getdi. Yəni, nitq səs dəyişirsə, dərhal deməli, quruş növü dəyişəcək. Sonra qalaq, isim. Yox, bunu belə eləmək, belə gec olacaq. Düzəltmə kimi düşünmək olmaz. Tərkibini görə təhlil edirsən. Hansına leksik yoxdursa cavab olaraq onu götürürsən. Qutarıcı etdim. Görsən, bilək. Neynə səndə? Olacaq nə? Sadə. Tərkibini görə təhlil edirsən, hansına leksik yoxdursa onu. Çünki imtihanda bir-bir onun ərbini təhlil edilmək yora bilər sizi. Ya da belə yaddı sanayın. Qorxaqdır, qaçaqdır, qalaqdır. Bu tip sözləri sadə kimi işlətmək olur. Bəs bunun bir variantı. Ayıb yox, birini fıratmışam. Biri də düşə bilər, misal üçün, bunun üçün deməli yataq. Düşə bilər, yataq dəsti. Belə, bir də gizli yataq. Düzdür, belə, bir də arzu şəkli, iki qramatik yəni. Burada da baxsan, leksiki varsa düzəltmə kimi işlənə bilir. Bitti. Hə, burada varmış yataq, hə, görməmiş. Bunun altında olub. Görürsünüz, buradadır, həmin görürsünüz. Nümunədəki feili bağlama. Sən yaşayarkən mən ölməliydim. Bax da, nə bilim, məsələsi səndir. Tərkib yaratmayıb. Mən doğru fikir tapmalıyam, tərkib yaratmayıb. Nə etməliyim, ölməliydim ki, mən nə zaman sən yaşayarkən? İki sözdən yaranıbsa, yəni tərkibində iki söz varsa, bu nə olacaq? Tərkib yaratmış sayılacaq. Bu getdi. Şərt məzmunu bildirir. Şərt məzmunu bildirən zaman onun tərkib hissəsində salsə əlavə etməliyəm. Desək ki, misal üçün, bunları öyrənmədən getmə, salsə artıran bunları öyrənməsən getmə. Şərt qoyur qarşına. Belə yanaşa biləri. Bu da getdi. Vurğu qəbul etməyən qramatik şəkilçiyə malikdir. Yaşayarkən. Yaşayarkən. Gördünüz? Bura düşdü. Arın üzərinə vurğu qəbul edən şəkilçiyə. Malikdir. Bəzən zaman mənası da bildirir. Səhv fikirdir bu da. Bəzən zaman mənası bildirmir. Elə həmişə zaman mənası bildirir. Bu fikir də yanlışdır.
Quruş da düzeltmədir. Sözün kökü yaşdır. Yaşdan yaşamaq yaranır. Yaşın irəliyir ki, yaşın artır ki, yaşayırsan arkən. Mədəm, bəlkə yaşı artmır, demək yaşamır da ölür. Yəni, insan ne zaman yaşartmaz? Yəni, ölərsə. Ya olsun. Belə. Vəssalam. Bunun cavabı oldu. B variantı. Neçə düzünüz var? Onu aşağılarda rəylər hissəsində qeyd edərsiniz. İnanıram ki, bacardığım qədər, gücüm çatan qədər anlaşıqlı izah eləməyə çalışdım. Nə qədər uğurlu oldu, nə qədər uğursuz oldu bilmirəm. Yəni, normalda mənim hələ ki bir müddət belə deyim, video izahlardan uzaq durmağım lazımdır, amma ürəyim dözmədi ki, qoy, bu işləri davam edək. Yəni, yaxşı olsun nəticənizdə. Yəni, əlimdən gələn qədər izah etməyə çalışdım. Hamınıza uğurlar. Abunə olmağı unutmursunuz. Ola bilər filologlarımız baxırlar izaha. Onlar üçün qeyd edeyim ki, 2 gün sonra inşallah bizim 2-ci aprel qrupumuz açılacaq və həmin qrupa qoşula bilərsə, amma 20-sindən 21-dən sonra artıq Nülfər xanımın beyni çönüb, deyir, heç kimi qəbul eləməyəcəm qrupa. O zaman artıq siz qalacaqsınız may ayına. Sürət qrupuna, maydə inşallah sürət qruplarımız olacaq ki, onları da qoşula bilərsiniz. Proqramı çatdıracaq, dərslərin hamısını çəkilib, hazır şəkildə əlimizdədir. O baxımdan narahatlığınız olmasın. Abituriyentlərimiz sizin üçün inşallah yaxın günlərdə mətn testləri gələcək. Bundan ötürü də sizi izləməyiniz, abunə olmağınız şərtdir. Bu qədər. Sağ olun.